Mübariz, sabahınız hayırlı olsun. Sabahınız hayırlı olsun Buyurun, İslam. eşidir. Ukrayna'da paytaxt Kiev'deyim. Öten gece Kiev'de sakinçilik olsa da merkezi şergi ve cənubi Ukrayna vilayetlerinde, demek olar ki Ukrayna'nın yarıdan çoxunda hava hayatın signalları devam edip Kharkov vilayeti istiqamətində Rusya ordusu tərəfindən hücumlar yenidən şiddətlənib, güclənib. Hətta ötən gecə Kharkov şəhəri boyu dayanmadan İran istehsalı olan dronlarla Rusya ordusu hücum edib. Çox ciddi dağıntıların olduğu bildirilir. Dağıntıların nəticələri ilə bağlı, tələfatla bağlı yəqin ki gün ərzində şəhər hərbi administrasiyasının rəhbərliyi məlumat verəcək. Ümumilikdə Kharkov vilayətindən başqa Donetsk vilayəti, Xerson vilayətində də vəziyyət olduqca gərgindir. Qeyd edim ki, Zaporojye vilayətində və Donetsk vilayətində Ukrayna ordusunun əks hücum əməliyyatları davam edir. Bugün səhər saatlarında Ukrayna hava hücumundan Ukrayna hava hücumundan müdafiə və Ukrayna silahlı qüvvələrinə bağlı mərkəzlərinin yaydığı məlumata görə ötən sutka ərzində çox ciddi irəliləyiş əldə olunub əks hücumla bağlı. Onun nəticələrini açıqlamağa hələ tələsmirlər. Bildirirlər ki, nəticələri açıqlamaq hazır ki, əks hücum əməliyyatının sonraki talihi ilə bağlı arzuolunan deyil. Digər bir məlumat isə İslam, bu yəqin ki, izləyicilər üçün maraqlı olar. Ukrayna Enerji Müşahidə Mərkəzinin rəhbəri çox belə rahatlıcı bir bəyanatla çıxış edib. O bildirib ki, qarşıdan gələn payız və qış ayları, siz bilirsiniz ki, payız ayları Ukrayna ərazisində, xüsusilə Şimali Ukraynada soyuqlar daha tez düşür. O bildirib ki, bu qış ayları xüsusilə enerji və digər kommunal təminat cəhətdən çox ciddi böhranlı qış gözlənir. Hətta bildirib ki, o qədər təhlükəli bir qış gözlənir ki, bu ötən əvvəlki qışla ötən qışla müqayisədə daha çətin ola bilər. Bu əlaqələndirirlər bunu yəqin ki, əldə etdikləri məlumat əsasında Rusiyanın bunu mən biraz əvvəl digər hərbi ekspertlərlə söhbətlərdə də bunu mən müzakirələrdə də eşitmişdim. Rusiya bildirirlər ki, Rusiya əgər müharibə davam eləsə, Rusiya ordusu ötən qış nail ola bilmədiyi məqsədinə bu qış daha çox nail ola bilər və bütün Ukraynanı enerji böhranı, elektriksiz, işıqsız və hətta susuz qoya bilər. Ona görə belə bir xəbərdarlıq olur. Bu Ukrayna tərəfi də təbii ki, bu çətinliyə hazırlaşır. Amma vəziyyətin nə dərəcə olacağını yəqin ki, qış aylarına, payız aylarına görəcək. Bu belə bir narahat edici bəyanatla çıxış edib Ukrayna Enerji Müşahidə Mərkəzinin sədri, direktoru. Bir də mübariz Reznikov da deyib ki, biz Kırım körpüsünə yenidən zərbələr endirə bilərik. Çünki qarşı tərəfin belə desək daşınmalarının filan qarşısını almaq üçün. Yəni bu istiqamətdə görünən odur ki, aktiv şəkildə işlərini davam elətdirirlər. Bəli, mən bunu dünənki efirdə də qeyd etdim. Reznikovun, Müdafiə Naziri Aleksey Reznikovun bu bəyanatını. O bildirib ki, açıq şəkildə bu dəfə bildirib ki, Kırım körpüsü və Kremençik körpüsü orada Ukrayna ordusunun silahlı qüvvələrinin zərbəsi altında olacaq. Bunu onunla əlaqələndirib ki, o körpülərin Ukrayna tərəfindən hərbi cəhətdən nəzarətdə olması, yəni zərbələrin altında olması Ukrayna silahlı qüvvələrinin, Ukrayna hərbiçilərinin öz vətənləri uğrunda döyüşən hərbiçilərinin belə də izah edir. Təhlükəsizliyi üçündür. Yəni o körpülərdən Rusiya ordusu Kırım istiqamətində və Xerson istiqamətində Rusiya ordusu hərbi təchizatı, digər silahlar və sursatların daşıması ilə məşğuldur. Əgər o körpülər belə deyək, sıradan çıxarsa, tamamilə sıradan çıxarsa, bu Rusiya ordusunun Ukrayna ərazisində cənub şərq istiqamətində hərbi birləşmələrin təminatına çox ciddi problem yarada bilər. Yeganə yol orada ancaq hava ola bilər, hava nəqliyyatı çatdırılması. Bunun da müharibə gedən ərazidə nə qədər risk olduğunu biz başa düşürüz. Aydındır, mübariz. Təşəkkür edirik bu informasiyalar üçün. Çox sağ olun. Sağ olun.